قُلِ اللّٰهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Cahiliye meselelerinden olan 45. mesele cahiliye ehlinin Allah'ın şeriyeti ile kaderi arasında ziddiyet olduğunu iddia etmeleridir. Şeyh buyurur ki Allah'ın şəriyyətinə qədəri ilə etiraz edir cahiliyyə əhli. Bu məsələ də qədərlə əlaqəli olan bir məsələdir. Çünki elə insanlar var ki, Allahın şəriyyətinə onun qədəri ilə etiraz edirlər və deyirlər ki, Allah Taala necə küfrü və imanı təqdir edir, sonra öz qullarına şəriyyətləri, ayinləri əmr edir və əmirləri əmr edir və qadağaları təşri edir. Və bununla yanaşı, əgər bütün işlər artıq o barədə hökum verilibsə, təqdir olunursa, o zaman bunun heç bir faydası yoxdur. İnsanlar yalnız qədərə etimad etməlidirlərmi? Və bu məsələ də cahiliyyə məsələlərinin ən təhlükəli məsələlərindəndir və buna qiyamətə qədər o şəxslər bu yolla gedirlər ki, onlar iddia edirlər ki, şəriyyətlə qədərin arasında ziddiyyət var və bu məzhəb də batil məzhəbdir. Şəriyyətlə qədərin arasında heç vaxt ziddiyyət yoxdur. Çünki Allah subhanahu və taala şirki, asiliyi, küfrü təqdir edib və bununla yanaşı onları qadağan edib, Allah Taala imanı, düzgün yolda olmağı, salih olmağı şəriətdən edib, əmr eləyib və bunların ikisinin arasında heç bir ziddiyyət yoxdur. Çünki qullar öz feillərini özləri edirlər, öz ixtiyarları və iradələri və istəkləri ilə. Və feildə qullara nisbət olunur. Buna görə də onlar asiliklərə görə cəzalandırılırlar və etdikləri itaətə görə savab qazanırlar, mükafat alırlar. Bunların hamısı Allah subhanahu wa ta'aladan tərəfindən təqdir olunsa belə, onlar yalnız və yalnız öz əməllərinə görə haqqı hesaba çəkilirlər. Öz etdikləri əməllərə görə insanlar haqqı hesaba çəkilir, qədərə görə haqqı hesaba çəkilmirlər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm öz sahabələrinə bəyan etdikdə ki, yəni dedikdə ki, sizdən elə bir nəfər yoxdur ki, onun cənnətdə və yaxud cəhənnəmdə olan oturacağı bəyan olunmasın, bilinməsin. Və onda deyirlər ki, ey Allahın elçisi, o zaman biz əvvəlki yazımıza etimad eləyək və əməli tərk edəkmi? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əməl edin, çünki hər kəs nə üçün yaradılıbsa, ona görə asanlaşdırılacaq. Hədisi Buxari və Müslim rəvayət edib. Və Allah subhanahu wa ta'ala da bu ayələri nazil edir ki, فَأَمَّا مَنْ اَعْطَى وَاتَّقَى وَصَدَّقَ بِالْحُسْنَى فَسَنُيَسِّرُهُ لِلْيُسْرَى وَأَمَّا مَنْ بَخِلَ وَاسْتَغْنَى وَكَذَّبَ بِالْحُسْنَى فَسَنُيَسِّرُهُ لِلْعُسْرَى. Leyl surəsinin 5. və 10. ayələri. Allah ta'ala buyurur ki, kim malını Allah yolunda versə və qorxsa və ən gözəl sözü təsdiq etsə, biz ona ən asan olanı müyəssər edəcəyik. Amma kim xəsislik etsə, möhtac olmadığını sansa və ən gözəl sözü yalan saysa,
biz ona ən çətin olanı müyəssər edəcəyik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də sahabələr soruşanda ki, biz əvvəlki kitabımıza, yazımıza, qədərə etimad eləyək, əməli tərk edəkmi? Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, xeyir, əməl edin və hər kəs özü nə üçün yaradılıbsa ona nə olacaq, onun üçün müyəssər ediləcək. Və qul da öz tərəfindən xeyri edir və şərdən çəkinir. Qədər isə Allah subhanahu wa ta'alanın bir sirridir. O barədə araşdırma, axtarma. Bu sənə aid deyil. Sən heç bir nəticəyə çata bilməyəsən. Demə ki, qədərdə mənə bu yazılıb, qədərdə mənə bu yazılıb, bəlkə mən qədərdə mənə cəhənnəm əhlindən olmaq yazılıbsa, mən cəhənnəm əhlindənəm. Mənə cənnət əhlindən yazılıbsa, mən cənnət əhlindənəm və əməli tərk edirsən. Xeyr. Çünki qədər Allahın sirridir. Allahdan başqa onu heç kəs bilmir. Və sən Peyğəmbər sallallahu aleyhi və sələm tövsiyəsinə görə əməl elə. Əməl elə. Hər kəs kim nə üçün yaradılıbsa, onun üçün müəssər ediləcəkdir. Və bu məsələlərdən də belə çıxır ki, insanlar qədər və şəriətdə 4 qismə bölünüblər. Birinci qism odur ki, qədəri ispat edir, şəriəti inkar edir. Necə ki, cəbriyələr kimi. Əvvəlki dərslərdə zikr olundu ki, onlar deyirlər ki, yəni Allah istəyir, biz bu şirkləri edirik və hətta deyirlər ki, bu nədir? Bu itaətdir. Onlar şəriəti nə edirlər, inkar edirlər. Çünki Allah subhanahu ta'ala yəni peyğəmbərlər göndərib, şirkdən çəkindirib, şirkdən çəkindirib, yaxşılıqları əmr edib. Bu birinci qismdir, cəbriyələr, hansı ki, qədəri ispat edib, şəriəti inkar edənlər. İkinci qism, şəriəti ispat edib, qədəri inkar edənlər. Bunlar da qədərlərdir. Onlar deyirlər ki, qul hər şeyi özü eləyir, feillərin özü eləyir, xeyri şəri özü eləyir. Allahın, yəni qulun feilində nə qüdrəti, nə də ixtiyarı yoxdur. Üçüncü qism odur ki, o şəxslər şəriəti və qədəri ispat edirlər və zənn edirlər ki, onların arasında ziddiyyət var. Bunlar da nədir? Müşriklərdir. Dördüncü qism odur qismdir ki, şəriəti və qədəri ispat edirlər və onların ziddiyyət təşkil etməsini inkar edirlər. Bunlar da əhlüsünnə və cəmaatdır. Subhanak Allahumma wa bihamdik. Əşhədu an la ilaha illa ənt. Əstəğfiruka və tubu ileyk.